Salam, hörmətli YouTube kanalı izləyicilərim. Bugün mən sizə Sabunçu rayonu Savalan qəsəbəsində məktəbə yaxın, yola yaxın 3 sotun içərisində bir mərtəbəli həyət evimizi sizə təqdim edirəm. Şəxsi özünə tikilmiş evdir. Həyətində bisetkası, demək, əl üz yumaq üçün yeri və sanitar qovşağı yerləşir. 3 sotun içindədir. Arxa hissəsində keçid mümkündür və teraslı evdir. Qiymət 95 mindir. 4 otaqdan ibarətdir. Keçək evin içərisində sizə təqdim edim. Qonaq otağıdır. Sağda mətbəx yerləşir. Sanitar qovşağı evin içərisindədir. Aksesuarları da quraşdırılıb. Sağda bir dənə belə yataq otağıdır. Dairəvi qoşa daşdan tikilib istilik sistemi kombidir. Təcili satılır, sənədləri kupçadır. İkinci böyük yataq otağıdır. Və başda sağda üçüncü yataq otağıdır. Qiymət 95 min. Sənəd kupça. Buradan maraqlısı bir şey göstərim sizə, yadımdan çıxmamış. Bu otağın içərisində bir dənə də belə sanitar qovşağı yerləşir. Aksesuarları quraşdırılıb. 2 dənə sanitar qovşağı var. Təcili satılır, həyəti də böyükdür, qiymət 95 minə. Sənəd kupça.